Bakıda Asiyanın qəlbi İstanbul prosesi çərçivəsində gücləndirilmiş Asiyanın qəlbi regionuna doğru təhlükəsizlik və iqtisadi bağlantılar mövzusunda 7-ci Nazirlər Konfransı keçirilib. Xarici İşlər Naziri Elmar Məmmədyarov konfransda çıxış edərək bildirib ki, 2011-ci ildə təsis olunduqdan bəri Asiyanın qəlbi İstanbul prosesi istər prosesdə iştirak edən dövlətlər, istərsə də prosesə dəstək verən dövlət və təşkilatların Əfqanıstanda və regionda vəziyyətin yaxşılaşdırılmasına yönəlmiş səylərinin möhkəmləndirilməsi baxımından səmərəli çoxtərəfli platforma kimi özünü sübut edib. Bu platforma regionda və regiondan kənarda yerləşən dövlətlər arasında dialoq və əməkdaşlıq yolu ilə Əfqanıstanda sülh, sabitlik və rifahın əldə edilməsi üçün nadir imkan yaradır. Nazir qeyd edib ki, bu gün biz İstanbul prosesinin həmsədri kimi öz missiyamızı yekunlaşdırırıq. Buna baxmayaraq, Azərbaycan ikitərəfli səylər və müxtəlif çoxtərəfli platformalar vasitəsilə Asiyanın qəlbi regionunda sabitliyi, sülh şəraitində yenidən qurma səylərini və inkişafı dəstəkləməyə davam edəcək. Öz həmsədrliyindən istifadə etməklə Azərbaycan prosesin qarşıya qoyduğu məqsədlərə çatmaq istiqamətində bütün mümkün töhfələr verib. Azərbaycan Xarici Siyasət İdarəsinin rəhbəri hesab edir ki, yalnız beynəlxalq hüququn norma və prinsiplərinə, xüsusilə də suverenliyi, ərazi bütövlüyü və dövlətlərin beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlıqlı prinsiplərinə hörmət regionda davamlı sülh, təhlükəsizlik və sabitliyin təminatçısı ola bilər. Konfransın böyük əhəmiyyətə malik olduğunu vurğulayan Əfqanıstanın Xarici İşlər Naziri Salahuddin Rabbani bildirib ki, burada hər kəsin ölkəsini dəstəkləməsi təqdirə layiq qaldı. Nazir qeyd edib ki, Əfqanıstan nəqliyyat dəhlizini inkişaf etdirməyə çalışır. Hazırda Əfqanıstan, Özbəkistan, Qazaxıstan, Pakistan və İranı Çinlə birləşdirməyə çalışır. Bu yaxınlarda Azərbaycan, Türkiyə və Gürcüstan yeni dəmir yolu xəttinin açılışını etdi. Bu, daha böyük əməkdaşlığa xidmət edəcək, deyə Əfqanıstan Xarici İşlər Nazirliyi bildirib. BMT Baş Katibinin Əfqanıstan üzrə xüsusi nümayəndəsi Jan Kubis deyib ki, ilk gündən etibarən bu proses regional əməkdaşlığın əlaqələndirilməsinə imkan yaradır və təmsil etdiyi qurum bu prosesin tərkib hissəsi olmaqdan məmnundur. Regional səviyyədə keçirilən bu proses qlobal əhəmiyyətlidir və düşünürəm ki, bu proses regionda sülhün bərpası, iqtisadi inkişafa xidmət edəcək. Bu proses sayəsində regionda sabit mühit yaradacaq. BMT nümayəndəsi belə vurğulayıb. Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu da mövzu ilə bağlı çıxış edib, bildirib ki, effektiv regional əməkdaşlıq bizə qardaş olan Əfqanıstanda sabitlik və sülhü təmin etmək üçün əsas şərtdir. Stat, biz güclərimizi birləşdirərək Əfqanıstana dəstək niyyətimizi 7 il öncə bəyan etmişik. İstanbul prosesi dərin köklərə malikdir. Lakin deyə bilmərik ki, siyasi dialoq istənilən səviyyədədir. Biz ortaq maraqları təşviq etməliyik, deyə o vurğulayıb. Nazir qeyd edib ki, Türkiyə Əfqanıstanla prioritet sahələrdə əməkdaşlıq etməyə hazırdır. Asiyanın qəlbi İstanbul prosesi mənalı dialoq üçün səmərəli müstəvidir. Əfqanıstanda sülh və sabitlik region üçün əhəmiyyətlidir. Bunu isə Pakistanın Xarici İşlər Naziri Xavaca Məhəmməd çıxışı zamanı bildirib. Pakistanın qonşu Əfqanıstanın məruz qaldığı terror hücumlarından narahatlığını ifadə edən nazir qeyd edib ki, Pakistan bu problemin həlli üçün bütün təşəbbüslərə dəstək verəcək. Hindistanın Xarici İşlər üzrə dövlət naziri Mubashir Javed Akbar isə deyib ki, Əfqanıstandan narkotiklərin qanunsuz daşınması davamlı sülhə mane olan ən mühüm problemdir. Asiyanın qəlbi prosesi Əfqanıstan və regionda problemləri müzakirə etmək üçün əla müstəvidir. İranın Xarici İşlər naziri Məhəmməd Cavad Zərif Nazirlər Konfransının əhəmiyyətindən danışıb, nazir bildirib ki, Əfqanıstan son illərdə bir sıra nailiyyətlər əldə edib. Lakin xarici qüvvələrin təhdidi ilə üzləşib. Çalışmalıyıq ki, Əfqanıstanda sülhə nail olunsun. Zərif əlavə edib ki, İran Əfqanıstanla narkotiklərin Avropaya daşınmasının qarşısının alınmasında əməkdaşlıq edir. İran Əfqanıstanın yanındadır və sabit Əfqanıstanın qurulmasında bu ölkəni dəstəkləyir. İranlı nazir belə deyib. Asiyanın qəlbi İstanbul prosesi Asiyanın qəlbi regionunda sabitlik, sülh və çiçəklənmənin təşviqi və Əfqanıstanın bütün region ilə bağlantısının genişləndirilməsi üçün siyasi dialoq və sıx regional əməkdaşlıq üçün vacib regional platformadır. Azərbaycan 2012-ci ildə Asiyanın qəlbi İstanbul prosesinə qoşulub. Xəyalə Məmmədova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.